Videoyə keçməzdən Əlve kanalına abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın paytaxtı İrəvanda Qarabağ erməniləri üçün 50 min nəfərlik yaşayış massivi salınacaq. Yeni Sabah az xəbər verir ki, bu iddia ilə raportaj nitəşli çıxış edib. Erməni nəşri yazır ki, Defense Housing adlandırılan yaşayış massivi təxminən 50 min sakin üçün nəzərdə tutulmuş yeni tipli müasir kompleks olacaq. Ermənistan kਿvli iddia edir ki, həmin mənzillərdə Qarabağ erməniləri yaşayacaq. Son qərar isə Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh müqaviləsindən sonra veriləcək. Əgər müqavilənin şərtləri rəsmi irəvanı qane etsə, bu zaman Qarabağ ermənilərinin Azərbaycanda qalıb həyatlarını davam etdirməsi məqbul sayılacaq. Qeyd edək ki, son vaxtlar Ermənistanda bu ehtimal üzərində ciddi müzakirələr aparılır. Baş nazir Nikol Paşinyanın yerli media üçün keçirdiyi mətbuat konfransında Qarağov ermənilərinin Ermənistan'a köçürülməsi ilə bağlı səsləndirdiyi fikirlər müzakirələri daha da qızışdırıb. Müşahidəçilər isə bu ehtimalı bir o qədər də yüksək qiymətləndirmirlər. Onların fikrincə, təsərrüfatla məşğul olan Qarağov ermənilərinin İrəvanın mərkəzində müasir kompleksdə yerləşdirilməsi ağlabatan deyil. Qarabağ ermənilərinin Azərbaycan qanunlarına tabe olaraq həyatlarını öz evlərində davam etdirəcəyi daha çox ehtimal olunur.